Dediyiniz kimi İlham Əliyev dünən sərəncamı verdi və 27 illik nazir olan Dağlıqlar Naziri Ramil Hüsubov azad edildi, yerinə onun müavini keçdi və digər islahatlar baş verdi, indi belə deyək, kölgədə desək. Buna münasibətiniz necədir? Ümumiyyətlə, siyasi iradə var mı burada və yaxud da bunlar sadəcə imitasiyadır mı? Azərbaycan cəmiyyətində müəyyən dəyişikliklərin olacağına gözləntilər var idi. Çünki İlham Əliyev bir neçə dəfə islahatların olacağını bəyan etmişdi. Təbii ki, islahatların həyata keçirilməsi üçün ilk növbədə kadr dəyişiklikləri, kadr islahatları baş verməlidir. Belə şayələr də gəzirdi, müəyyən məlumatlar da gəlirdi ki, yaxın vaxtlarda ciddi kadr dəyişiklikləri baş verəcək. Təbii ki, mən əvvəl də belə bir gözləntim yox idi və ciddi kadr dəyişikliklərinin olacağını gözləmirdim. Çünki faktiki olaraq qapanmış bir dairə yaranıb Azərbaycan hakimiyyətində. Hal-hazırda elə bir vəziyyətdir ki, hakimiyyətin yüksək eşolonunda olan şəxslərin vəzifəsindən kənarlaşdırılması demək olar ki, qeyri-mümkündür. Ayrı-ayrı hallar baş verir və vəzifədən kənarlaşdırılan adamlar bir qayda olaraq həbsə göndərilir. Digər elə bil ki, bir qapalı bir dairə mövcuddur və bu dairənin içərisində yer dəyişmələr baş verir. Yəni, bu kadr dəyişiklikləri əslində heç kadr dəyişiklikləri də adlana bilməz. Yəni, dəyişiklik də baş verməyib. Yəni, bu islahat deyil, hər hansı bir islahat baş verməyib. Çünki faktiki olaraq təyin olunmuş şəxslər içərisində heç bir yeni şəxs yoxdur. Bu adamlar aşağı-yuxarı bu funksiyaları bundan əvvəl də yerinə yetirirdilər. İndi də bu funksiyaları yerinə yetirəcəklər. Əvvəl də, deyək ki, Ramil Hüsubovun Vilayət Eyvazova tapşırıq vermək səlahiyyəti var idi və Daxili İşlər Nazirliyinin əsas işi onun üzərində idi. İndi də o, Milli Təhlükəsizlik Şurasının katibi olaraq yenə aşağı-yuxarı həmin funksiyaları saxlamış oldu. Eyni zamanda digər dəyişiklik Mədəd Quliyevin başqa bir nazirliyə, nazir vəzifəsinə göndərilməsi yenə də onun dövlət idarəçiliyində funksiyalarını xeyli dərəcədə qoruyub saxlamış oldu. Milli Təhlükəsizlik Naziri təyin olunmuş şəxs də yeni bir şəxs deyil, o uzun müddət orada idarə rəisi, nazir müavini vəzifələrində çalışıb və onun da təyinatı elə bir yenilik deyil. Yəni, faktiki olaraq, hətta dəyişiklik baş verməyib, sadəcə olaraq yer dəyişmə baş verib. Təəssüf doğuran hal ondan ibarətdir ki, bu təyinatlar göstərdi ki, Azərbaycan hakimiyyətinin dəyişmək niyyəti yoxdur, dəyişmə fikri yoxdur. Bu kursu davam etdirmək və daha da sərtləşdirmək, daha da möhkəmləndirmək xətti var. Bu da Azərbaycan üçün çox böyük problemlər yaradır. Bu proseslər getdikcə, bu hakimiyyət bu cür siyasət apardıqca, hakimiyyət dəyişikliyi baş vermədikcə Azərbaycan cəmiyyəti itirir biz, Qarabağ problemi də daxil olmaqla digər problemlərimizin həlli imkanlarımızı itiririk. Nəzərə alsaq ki, Gürcüstanda, hətta Ermənistanda indi fərqli proseslər gedir. Ermənistanda gedən proseslər mahiyyətinin nə olmasından asılı olmayaraq bütün dünyada demokratik proseslər kimi qəbul olunur. Gürcüstanda xeyli dərəcədə hüquqi dövlətə aid olan, azad cəmiyyətə aid olan institutlar formalaşıb və dövlətin idarəçiliyi artıq müasir idarəçiliyə uyğundur, o inteqrasiya istiqamətində çox ciddi irəliləyişlər mövcuddur. Yəni, Azərbaycan dünyada, eyni zamanda regionda öz outsider mövqeyini möhkəmləndirir və təəssüflə qeyd etmək lazımdır ki, İlham Əliyevin son təyinatları bir daha göstərdi ki, Azərbaycan hakimiyyətinin hansısa dəyişikliklərə getmək, siyasətini dəyişmək, müasir tələblərə uyğun olan davranışlara başlamaq, korrupsiyaya qarşı mübarizə aparmaq, əsaslı bir dəyişiklik etmək, hüquqi dövlət qurmaq, demokratik cəmiyyət yaratmaq niyyəti yoxdur. Bəy, deməli, ondan bir gün öncə də maaşlarla bağlı İlham Əliyev fərman verdi və bu fərmanla da müəyyən şəxslər, əsasən də ordu sıralarında xidmət etmiş şəxslərin maaşı artırıldı. Sizcə bu hakimiyyət tərəfindən, belə deyək, hakimiyyətin qorunması üçün ordu və ya polis qüvvələrinin əsas maaşları artırıldı da 40%. Onlardan istifadə etmək üçün deyildi mi bu addım? Əslində, maaşlar çox aşağıdır. Yəni, orduda da, polisdə də, digər inzibati orqanlarda da əslində maaşlar çox azdır. Ancaq
Azərbaycanda olan digər maaşlarla müqayisə etsək, deyək ki, müəllimlərin maaşı ilə, həkimlərin maaşı ilə, məmurların maaşı ilə müqayisə etsək, təbii ki, inzibati orqanların, hətta sıravi polis nəfərlərin maaşı onların maaşından xeyli dərəcədə yüksəkdir. Bu da hakimiyyətin mahiyyətindən irəli gəlir. Yəni, faktiki olaraq güc nazirliklərini tam hakimiyyətin nəzarəti altında saxlamaq və administrativ resursdan cəmiyyətə qarşı istifadə etmək məqsədi ilə xüsusi həmin qruplara xüsusi diqqət yetirilir. Təbii ki, ümumiyyətlə maaşların artırılmasını müsbət hal kimi dəyərləndirmək mümkün ola bilər, ancaq maaşların artırılması sentyabr ayında baş verəcək. Hal-hazırda bilirsiniz ki, dünyada neftin ucuzlaşması prosesi gedir. Sadəcə Amerika Birləşmiş Ştatları ilə İran arasında münasibətlərdə yaranmış kəskinlik bu böhranı müvəqqəti olaraq aradan qaldırıb. Ancaq ola bilər ki, sentyabr ayına kimi neftin qiyməti o dərəcədə ucuzlaşsın ki, Azərbaycanda baş verən inflyasiyanın nəticəsində ümumiyyətlə bu maaş artımının elə bir əhəmiyyəti olmasın. Bilirsiniz ki, qiymətlər artanda gecə yatırıq, səhər dururuq, görürük qiymətlər artıb. Amma maaşların artmasını 2 ay, 3 ay sonraya təyin edirlər. Yəni, bu da hakimiyyətin bir siyasətidir. Yəni, niyə görə qiymətlər bir gecədə artır, amma gündüz də artmır, gecə artır, bir qayda olaraq pazar günü artır ki, heç kəsin bundan xəbəri olmur, ancaq maaşların artması bundan 3 ay sonra baş verəcək. Əslində, artırıldıqdan sonra yenə də maaşlar kifayət qədər aşağıdır. Yəni, insanların normal yaşaması üçün, öz ailəsini dolandırmaq, minimum tələbatını həyata keçirtmək üçün, hətta indi qaldırılması elan edilən məbləğlər də əslində kifayət qədər aşağıdır.